Salam əziz dostlar, xoş gördük. Biz bugün köhnə Qafqaz Universiteti tərəfdə Yoncalıq deyilən ərazidə yerləşən 4 otaqlı həyət evini sizə çəkib təqdim etmək üçün gəlmişik. Çox münasib qiymət, izin axıra kimi çox münasib qiymətə təklif olunur. Qiyməti qeyd edəcəm. Bura gördüyünüz yataq otağıdır, iri bir yataq otağıdır. Balkona çıxışı var. Ev tam təmirli təhvil veriləcək, xırda işlər qalıb. Evin xırda işləri qalıb görüləsi. Burası sanitar qovşağıdır, ikinci mərtəbədə geniş bir sanitar qovşağı var. Polun laklanması qalıb, şkunkovka polun laklanması qalıb. Belə evdin pəncərələrin qabağın heç bir maniyə tutmur. Hamısı açıqlıqdır, dörd bir tərəfi açıqlıqdır. Gün işığı düşür evə. Bura gördüyünüz ikinci mərtəbənin holudur. Çox geniş də holu var. Evin otaqları hamısı günəş ışığı düşür. Heç bir maniyə kəsb eləmir. Burada gördüyünüz yataq otaqlarından biridir. Yəni balaca yataq otağı. Yuxarıda 3 yataq otağı, sanitar qovşaq. İkinci mərtəbədə isə zal, mətbəx. Burada gördüyünüz onun laklanması qalıb, şinkov qalıb. Laklanıb, təhvil veriləcək. Keyfiyyətli tikilib, kəmərləri atılıb evin. Pilyakanlar da gördüyünüz kimi mərmərdən gözəl pilyakanda yığılıb. Bu da birinci mərtəbədir. İndi evin söv görünüşünü çəkəcəm videonun sonuna. Sonunda evin çöl görünüşünü çəkəcəm. Mətbəxtdir. Mətbəxin də pəncərəsi gördüyünüz kimi küçəyə baxır. Açıqlıqdır, yəni heç bir maniyyə tutmur. Belə deyim, bu evin həyətinə baxan bir ev yoxdur. Yəni yanaşı evlər deyil. Evin qiyməti 50 min manatdır. Real alıcıya yerində endirim olacaq. Burada gördüyünüz qonaq otağıdır. Qeyd edirəm bir daha 50 min manat. Tam təmirli təhvil veriləcək. Etərincə geniş qonaq otağı var. Evin çöl görünüşlü. Evin bir maşınlıq həyəti var. Arvazasıdır. Əziz dostlar, kanala abunə olun. Bizi takib eləməyi unutmayın. Takibdə qalın ki, gözəl evlər çıxanda ilk siz xəbərdar olasınız. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın.